Son dəqiqə. Tehran səmasında qırıcılar göründü. Qırıcılar İsrail qırıcısıdır deyilir. Ətraflı videoda. Əziz izləyicilər, durmadan sizin üçün yeni xəbərlər hazırlayırıq ki, xəbərdən xəbərdar olasınız. Bunun üçün kanalımıza abunə olmağı və bəyənməyi unutmayın. Öncədən təşəkkürlər. Tehran səmasında bir neçə qırıcının dövrə vurduğunu əks etdirən görüntülər paylaşılıb. Axaraz xəbər verir ki, sosial əbəkə istifadəçiləri qırıcıların İsrail ordusuna məxsus olduğunu iddia edib. Rəsmi məlumat yoxdur. Daha bir xəbər gəldi. İran şəhərində hava həyəcanı elan edildi. İranda nə baş verir? İzləməyə davam edin ətraflı videoda. İranın Kürdistan əyalətinin Banə şəhərində hava həyəcanı elan edilib. Axaraz xəbər verir ki, bu barədə görüntülər sosial şəbəkələrdə yayılıb. Qeyd edək ki, Banə şəhəri İraqla sərhədə yaxındır, deyə məlumatda bildirilib. Mərd TV olaraq mövzunu diqqətdə saxlayacağıq. Ölkədə və dünyada olan xəbərlərdən anında xəbərdar olmaq istəyirsinizsə, kanala abunə olub bildiriş butonunu açmağınız kifayətdir.